بسم الله الرحمن الرحيم. والشمس وضحاها والقمر إذا تلاها والنهار إذا جلاها والليل إذا يغشاها والسماء وما بناها والأرض وما تحاها قد أفلح من ذكاها وقد خاب من دساها كذبت ثمود بتقواها إذ بعث أشقاها والشمس وضحاها والقمر إذا تلاها والنهار إذا جلاها والليل والسماء وما بناها والأرض وما تحاها والنفس وما سواها فألهمها فجورها وتقواها قد أفلح من ذكاها وقد خاب من دساها كذبت ثمود بتقواها إذ فقال لهم رسول الله ناقة الله وسقياها فكذبوه فعقروها فدمدم عليهم ربهم بذنبهم فسواها ولا يخاف عقباها صدق الله العلي العظيم. اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار صلوات
وعلى محمد. الله أخران قرآنın سبابından bizi məhrum eləməsin. Niyyətimiz inşallah bu oxunan Qur'anın həm öz ölənlərimizin, valideynlərimizin ruhinə, həm şəhidlərimizin ruhinə hədiyyə eləyək, həm də Kərbəla şəhidlərinin ruhində qəbuluna xatir inşallah və dünya və ahirət bu Qur'andan kənar olmayaq. Allah qiyamətin günü Qur'anın şəfaətindən bizi məhrum eləməsin. İnşallah bu niyyətə bir ali sələvat hədiyyə eləyək. İnşallah mən salavat ayəsini oxuyacam. Eləyə bilsin salavatı deyə biraz qabağa gələrsən ki, o çöldə gəlmək istəyənlər də ki, qoy rahat yer olsun inşallah. İnnəllâhə və mələikətəhu yusallun alənnəbi Yə eyyuhəl-ləzînə əmənu sallu aleyhi və sallimu təslimə. Din uğrunda, vətən uğrunda, başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda İmam Hüseyn əleyhissalam, yar-ı ənsarı, əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş igid, cəsur, qəhrəman şəhidlərimizi səlavatla yad edək. Amin. Etdiyimiz duaların, qıldığımız namazların, qəlbimizin dərinliyində olan hacətlərin rəva olmasına sələvası çedək. Amin. Məscidlərin xüsusilə ibadət etdiyimiz, əza saxladığımız İmam Həsən əleyhissalam adına olan məscidimizin ilk günündən bu günə dək xüsusilə son aylarda köklü, əsaslı bərpa işləri, təmir işləri getdi. Bu işdə bizə maddi, mənəvi, fiziki dəstək olan və hal-hazırda hələ də davam etməkdədir kömək edən əzizlərin, özlərinin, ailələrinin səlamətçiliyinə sələvası çedək. Amin. Məclisimizin və qəlbimizin, ruhumuzun münəvvər və mütəhhər olmasından ötürü sələvası çedək. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Rabbi şəhli sadri və yəssir li əmri və əhlül uqdətən min lisani yəfqəhu qavli. Qaləl həkim fi muhkəm kitabihil kerim, əuzu billahi minəş-şeytanir-racim. يا أيها الذين آمنوا اجتنبوا كثيرا من الظن إن بعض الظن إثم ولا تجسسوا ولا يغتب بعضكم بعضا أيحب أحدكم أن يأكل لحم أخيه ميتة فكرهتموه واتقوا الله إن الله تواب رحيم Sadəqəllahu aliyyul azim. Sələvası çedək. Amin. Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, böylərimə, əzizlərimə, Seyyid Peyğəmbər balalarına, məclisimizdə iştirak edən, Alim-i Rəbbani, tələbə yoldaşlar, qardaşlara və bizi izləyən, səsimizi eşidən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları və bu əzaları bizdən ali dərəcədə qəbul eləsin. Allah bu mühərrəmi, bu matəmi, bu əzadarlığı, ömrümüzün axırıncı matəmi, mühərrəmi, əzadarlığı qərar verməsin. Amin. Allah
bir göz qırpımı belə bizi Quran və Əhl-i Beytindən ayrı salmasın. Biz söhbətimizə başlamazdan öncə ənənəvi olaraq bu dörd cümləni imamla və balaları ilə salamlaşırıq. Əs-səlamu aləl-Hüseyn, salam olsun su kənarında susuz can verən ağama. Və alə Ali ibn-l-Hüseyn, salam olsun Əlinin oğlu Hüseynə. Və alə övlad-l-Hüseyn, salam olsun su kənarında susuz can verən imamın o susuz balalarına. Və alə əshab-l-Hüseyn, salam olsun Hüseynin o dostlarına, o çətin gündə, yaman gündə, o dar gündə qoyub qaçmayan, onun yanında olan dostlarına. Əs-səlamu aləl-Hüseyn və alə Ali ibn-l-Hüseyn və alə əvlad-l-Hüseyn və alə əshab-l-Hüseyn əl-ləzīnə bəzəlu muhacəhum dünəl-Hüseyn əleyhimu s-səlam ya ليتنا كنا معكم فنفوز فوزا عظيما صلوات الشهداء İnşallah hər gecə bir şəhidin adı ilə sonda bitiririk. Bu gecə də Kərbəla şəhidlərindən İmam Hüseyn əleyhissalamın Peyğəmbərə bənzər balası Əli Əkbər haqqında danışacaq və qardaşım əzizim də inşallah sonda Rövzə, Nuhə və Mərsiyyə Əli Əkbər haqqında və elə Əli Əkbər Şibhi Peyğəmbər timsalında bu gecə hər gecə düzdür şəhidlərimizi anırıq, amma bu gecə də bu məclisin savabın bilxüsus şəhidlərimizin ruhuna, çünki onların sözün həqiqi mənasında bir xalq olaraq, bir millət olaraq, bir vətəndaş olaraq, fərdən bil fərd, tək bə təklikdə hər birimizin qadınlı, kişili, cavanlı, qocalı, hamımızın boynunda onların haqqı var. İnşallah bu gecə şəhidlərimizin ruhuna və Əli Əkbər əleyhissalamın gecəsidir. Bu gecə ilə Allaha təvəkkül və Əli Əkbərə isə təvəssül edib məclisimizi inşallah başlayırıq. Mən Əli Əkbər o Peyğəmbərə bənzər imamın o gözəl balasının zikr, müsibət və şəhadət məsələsinə toxunmazdan öncə adətim üzrə bu 10 gecənin hər bir gecəsində Quran-ı Kərimdən bir ayənin ətrafında Quran kəlamullahdır, Allahın kəlamıdır. İnnə kəlimət Allahiyyəl-ülyə Allah Quranda buyurur ki, Allah kəlamı kəlamların şahıdır, sultanıdır, ən üstünüdür, ən qiymətlisidir. Quran kəlamı ilə qəlbimiz, ruhumuz münəvvər, mütəhhər olsun. Hər axşam azından bir Quran ayəsi ilə tanış olaq və Quranın ayəsinin ətrafında fikir mübadiləsi aparıb və sonda məhz İmam Hüseyn əleyhissalamın yaru ənsarının şəhadət zikr müsibətin deyə. Çünki İmam əleyhissalam da şəhid oldu ki, Quran yaşasın. İmam Hüseyn əleyhissalam və yaru ənsarı əshabı şəhid oldu ki, din yaşasın. Amma sizlərdən uzaq, məsələn, mən deyən müsəlmanam,
müsəlmanın kitabı nədir? Qurandır, amma Qur'anı açıb oxumayam. Qiblün hara? Kəbə, bir kərə, bir dəfə durub üzü qibliyə dayanmayam. Mən hansı müsəlmanlıqdan danışam? Axı müsəlmanın bunlar şərtləridir. O nöqtəyi nəzərdən biz gərək Qur'anımızla ünsiyyətdə olaq, Qur'anı oxuyaq. Burada neçə min çöldə içərdə hesablasıq, mən dəqiq sayını bilmirəm, xanımlı, kişili çöldə içərdə neçə min sayın içərisində həmd olsun səni eşqi Hüseyn ibn Əli götürüb bu bənzisə gətirib. O məhəbbət əgər qəlbində olmasaydı, Binə qəsəbəsi bu Bakı kəndləri içərisində əhali sayına görə birinci yerdədir. Əhali sıxlığına, say çoxluğuna görə, amma baxsaq, o əhali sayına nisbətdə hələ yenə də azdır burada toplaşanlar. Amma onların içərisindən ki, seçmə, dinə, iman və əhl-i beyt əleyhimussalama sevgi, məhəbbəti, rəqbəti olan insanlar ki, toplaşıb bura. Amma sorğu keçirsək, heç ərəb dilində demirəm, heç neçə dəfə demirəm. Qur'anı elə öz ana dilimizdə bir dəfə oxumuşuqmı? Əminliklə oxumamışam deyənlərin sayı oxumuşam deyənlərdən çox olar. Və İmam əleyhissalam məhz Qur'an insanların arasında yaşasın, Qur'an ayaq tutsun, yerisin deyə şəhid oldu, amma bəzən görürsən ki, bizlər Qur'anımızdan uzaq düşdük. Elə bildik ki, Qur'anı anca din xadimi, ruhani, dinlə məşğul olan oxumalıdır. Yox, Qur'an ümumbəşəri kitabdır. Mənə necə sənə də elə, sənə necə mənə də elə. Yəni, bərabər bir şəkildə Rəbbimiz tərəfindən səmavi kitab olaraq indirilmişdir və nazil edilmişdir. Bir sözlə İmam Hüseyn əleyhissalamın ki, məclisinə gəlmişik, qərar qoymuşuq ki, hər axşam azından bir ayət-i şərifə, Qur'an-ı Kərimdən bir ayət-i kərimə, qısa tərcüməsi də olsa oxuyaq, sonra Kərbəla hadisəsinə nəzər salaq. Hücurat surəsinin 12-ci ayəsində uca Rəbbimiz buyurur: "Ya eyyuhəlləzina amənu." Ey iman gətirən insanlar. Qur'anın xitabı iki istiqamətdədir, iki səpkidədir. Adətən burada elm əhli olan dostlarım, qardaşlarım, tələbə yoldaşlarım var, onlar bilirlər. Məkkə dönəmində müraciətlər: "Ya eyyuhənnas." Ey insanlar, ümumi müraciət idi. Çünki hələ də Peyğəmbər səlavatullahın ətrafında o qədər iman əhli toplaşmamışdı. Müşriklərə müraciət edirdi. Ey insanlar, ya eyyuhənnas deyərək müraciət edərdi. Amma Mədinə ayələrində, Mədinədə nazil olan ayələrdə adətən buyurur: "Ya eyyuhəlləzinə amənu." Ey iman gətirən insanlar, yəni artıq xitab iman əhlinədir. Ey iman gətirən insanlar, içtənibu kəsirən minəzzənnə, çox fikirlərdən özünüzü qoruyun, özünüzü saxlayın. Bir şeyin həqiqətin bilmədiyin halda mənə görə, mən elə hiss eləyirəm, mən elə başa düşdüm, mənə elə gəlir kimi ifadələri ilə bilmədiyim bir məsələ barəsində fikir yürütmə. İnnə bəzə zənni ismun. Çünki bəzi cümanlar əxlaq elmində suizənni deyirlər, yəni pis düşüncə, pis təfəkkür. Birinin barəsində bilmədiyin halda mənfi düşüncə, mənfi fikir irəli sürtmə. Həqiqətən bəzi düşüncələr var ki, günahdır. Vəla təcəssəsu. Bir də bir-birinizin eybini axtarıb ortaya çıxartmağa çalışmayın. O bəzi insanlar var, işi, peşəsi ancaq o qaşınmayan yerdən qan çıxarmaqdır. Və yaxud işi durbinlə, mikroskopla qarışqanı fil eləməkdir. Vəla təcəssəsu.
Uca Rəbbimiz buyurur ki, bir-birinizin gizlində olan eyblərini aşkarlayıb bir-birinizin ifşa eləməyin. وَلَا يَقْتَبْ بَعْضُكُمْ بَعْضًا Bir-birinizin qeybətini etməyin. اَيُحِبُّ أَحَدُكُمْ اَنْ يَأْكُلَ لَهْمَ أَخِيهِ مَيْتَتًا Deyir, sizin bu əməliniz, bu işiniz bənzəyir eyniliklə buna ki, bir insan öz ölmüş qardaşının ətini yeyir. فَكَرِحْتُمُوهُ Deyir, hansı biriniz bunu edərsiniz? Hər biriniz bu işə ikrah hissi ilə baxarsınız. Yəni, heç ola bilərmi, təsəvvür oluna bilərmi ki, bir insan öz ölmüş qardaşının ətindən cəsə? Yox, olmaz. Yəni, qeybətin sanki görünən əməli nəticəsi bundan ibarətdir. Uca Rəbbimiz buyurur, وَاتَّقُ اللّٰهِ اِنَّ اللّٰهَ تَوَّابٌ رَحِيمٌ Bu kimi işlərdə Allahdan çəkinin, təqvalı olun. Həqiqətən Allah bağışlayan və tövbələri qəbul edəndir. Bizim mehriban və bağışlayan çox mərhəmətli Allahımız var. Burada tövbə edib gələnlər var. Bəziləri gəlir, bugün bir nəfər də yaxınlaşdı. Həmd olsun gün ərzi bir neçə nəfər olur ildə. Nəfərlər, həmd olsun, məhərrəmlikdə bu 10 günün bərəkətindən, müəyyən vərdişlərdən, müəyyən xoşa gəlməz adətlərdən əhd eləyir və məhsələ imamın mənəvi məclisinin bərəkəti də o kimi halların baş verməsindədir. Ayət-i şərifədə bilmədiyimiz bir şey barəsində fikir irəli sürütməyək deyə söylədi. Bir şey yadımızda saxlayaq. İnsan bilmədiyi bir şey danışmamalıdır. Və bildiyi hər şeyi də danışmamalıdır. Ola bilər ki, bildiyin nə isə danışasan, böyük davaya, nifaqa səbəb olar. Ona görə hər bildiyi də danışmamalısan, bilmədiyi isə ümumiyyətlə danışmamalısan. Çünki bilmədən danışıb haqqa girə bilərsən, bilmədən danışıb onun günahını boynuna yükləyə bilərsən. Çox əfsuslar olsun, bəzi insanlar ayət-i şərifədə ki, o qardaşın, ölmüş qardaşın ətini yeməsindən ki, söz açır. Hədislərdə var, Leysə zi'bu yəkulu ləhmə zi'bin Canavar canavarlığı ilə ac olanda, özünə şikar axtaranda, ov axtaranda, ölmüş canavar cəsədi qabağına çıxanda özündəndir deyə onu yemir. Biləndə ki, tanıyanda ki, elə bu da canavardır ölən, halbuki acdır və şikar ov axtarır. Və yəkulu bağduna, bağdan əyana. Amma bizim bəzilərimiz, bəzilərimizi aşkara yeyirik. Yəni, qeybət həmin o ölmüş qardaşın ətini yeməsi misalında. Və bir şey də buradan vurgulayım və sözümü xülasələşdirim İmam Hüseyn əleyhissalamın o şahzadə oğlu Nocavan Əli Əkbəri haqqında çox danışaq və qardaşımızın da səsindən ki, istifadə edərik. Niyə görə burada ölmüş qardaşın cəsədi deyir. Çünki diri insandan nəsə qoparlanda, onun yeri bitir, yerini alır, bitişir. Amma ölmüş insandan bir parça götürmüş olsan, onun yeri bitmir, bitişmir, sağalmır. İkinci bir məsələ, ölmüş insanın cəsədi, qardaşın cəsədindən ət parçası yeməyi misalı ona görədir ki, yəni sağ ikən insan əgər birinin sözünü onun yanında desən, özünü müdafiə eləyə bilər. Amma ölmüş insan heç vaxt özünü nə edə bilmir? Müdafiə edə bilmir. Əgər bir insan o olmadığı yerdə onun qeybətini edib onun sözünü danışırsansa, o özünü müdafiə edə bilmir, ölü təki özünü difa edə bilmir. Ona görə
çalışağın bu haqqın nas məsələsində diqqətli olaq və xüsusilə biri danışırsa ya ona danışma deyə söyləməyi bacaraq və yaxud da ki, sözüvə qulaq asmazsa həmin yeri tərk etməlisən bizim şəriətimizə, dinimizə əsaslanaraq. Hədislərdə varımızdır, ola bilər insan qeybəti işarə ilə eləsin, ola bilər qeybəti, məsələn, müəyyən bir bədən üzvlərinin bir gözlə başını yelləməsi ilə deyə bilərsən, bu necə olur? Məsələn, biri danışır, sən onun həqiqət olduğunu da bilmirsən və o məsələnin həqiqətini də bilmirsən, deyib, məsələn, ona təşviq edə bilərsən, heç mən o adamdan bu şeyi gözləməzdim, heç gözləməzdim o belə eləyə. Yəni, sən sanki o günahı danışan insanı təşviqləndirirsən, şövqləndirirsən və yaxud da bir, o deyir, oxu atıb yay gizlətmə misalı var, deyirsən, qarşımı din alıb dayanmışam, yoxsa hər şeyi açıb deyərdim. Deməkdən betər elədin də onu. Deseydin, bəlkə heç bu qədər bilərdi nədir. Amma elə şeylər var, deyə bilmirəm. Bu fikirləşir, indi gör o adam nələr eləyib ki, bu onu deyə bilmir. Yəni, bəzən qeybət elə deməməklə də tərəfə ifadə edilə bilər. Vaylun li kulli humazətin lümazə. Vay olsun bir-birinə qaş göz edənlərə. Oturmursan yerində, danışmırsan, biri içəri girəndə bir göz vurursan, bir qaşı, məsələn, o tərəf bu tərəf eləyirsən, bu işarə ilə də belə sən o insanın qeybətini etmiş, onun haqqında olmayan nə isə başqasına ötürmüş ola bilərsən. Ayət-i şərifədə buyurulur ki, Əyuhibbu əhədukum, sizlərdən biri, əhəd burada cavana da, qocaya da, böyüyə də, uşağa da, büsbütün insan fərdinə aiddir. Ona görə, möhtərəm müsəlmanlar, əziz İmam Hüseyn əleyhissalamın və yaru ənsarının matəminə toplaşan atalarım, analarım, bacılarım, qardaşlarım, hər birinizdən təvəqqi rizam budur ki, biz burada gəlmişik imamın məclisində tövbələrimizi yeniləyək, əhdimizi təzəliyək və bir daha Rəbbimizin bizə etmə dediklərini etməyərək onun əziz bəndələri sırasına adımızı yazdıra bilək. Bəli, bugün qeyd etdik ki, İmam Hüseyn əleyhissalamın oğlu Əli Əkbərin gecəsidir və o haqda danışacaq. Tarixdə yazırlar, İmam Hüseyn əleyhissalamdan da hədis ki, Əşbəhün nasi xəlqən və xulqən və məntiqən bir rəsulik, Allahın rəsuluna, cəddim rəsulullaha həmi danışığında, həmi rəftarında, həmi hüsn-ü xülqündə, davranışında. Bəni Haşim cavanları içərisində ən çox oxşayanı Əli Əkbər idi. Hətta Peyğəmbər Salavatullahın şəhadətindən sonra bir dəfə Mədinə məscidinə bir nəfər gəlir, müşriklərdən biri tövbə edib, İslamı qəbul edib, gəlir, girir məscidə, deyir ki, mən dünən aləmi rüyada Peyğəmbəri görmüşəm. Hələ o həyatda Peyğəmbəri görməyib, onun sağ və ya dünyasını dəyişdiyindən də xəbəri yox, amma Peyğəmbər haqqında eşidib. Deyir, gəlir məscidə, deyir ki, mən dünən axşam Həzrəti İsa və Həzrəti Musanın yanında Xatəmül Ənbiya, Xatəmül Mürsəlin, Muhammədəl Mustafa sallallahu aleyhi və aleyhi və sələm. Buyurur ki, mən o həzrəti görmüşəm, bu yanında olanlar deyir ki,
Axı sən bilmirsənmi məyər Peyğəmbər nə vaxtı dünyasını dəyişib, bir müddətdir? Deyir, mən gördüm və gördüyünü danışır, orada olanlar ona inanmadığı tərzdə tarixdə yazırlar, həmin vaxtda Əli Əkbər əleyhissalam məscidə daxil olur. Deyir, bunu deyən, o ki, deyir, axşam yuxuda görmüşəm, özündən ixtiyarsız qalxır ayağa, deyir, mən elə bunu görmüşəm. Yəni ki, o qədər bənzərliyi var idi Peyğəmbər sələvatullaha. Buyurur ki, Əşbəhün nasi xəlqən və xülqən və məntiqən bi rəsulik. Allahın rəsuluna həmi danışığında, həm baxışında, həmi rəftarında ən çox oxşayanı Əli Əkbər əleyhissalam idi. Hətta İmam Hüseyn əleyhissalam buyurur ki, İzəştəqnə alə nəbiyyik nəzərnə ilavəçi. Deyir, biz elə ki, Peyğəmbər üçün darxardıq, darxanda oğlum Əlinin üzünə baxardıq. Gələrdim, deyir, dayanardım, oğlum Əliyə baxardım, cəddim Rəsulullahın ətrini ondan alardım. Allah heç bir atıya, anıya cavan fərq eləməz oğul qız bala dağı çəkdirməsin. Bizim məclisimizdə şəhid ataları, şəhidlərimizin bir neçəsinin qardaşı əzizləri var. Ümid edirəm, şəhid anaları, şəhid bacıları bu qədər minlər insanın arasında, çünki Binə qəsəbəsi də bildiyimiz kimi elə çox şəhid verən qəsəbələrdən, o yerlərdən biridir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhlarını bizə duacı eləsin. Mən şəhid atalarından, analarından üzr istəyirəm. Mən çox danışmayacam ki, qardaşım əzizim, Hacı Zahir əzizimiz inşallah ki, o zikr-i müsibət hissəsini qeyd eləyəcək. Bir neçə kəlmə ilə mən sözümü xülasələşdirib qardaşıma təhvil verəcəm. İmam Hüseyn əleyhissalam o oğlu Əli Əkbərin haqqında o meydana gedəndə hədisdə varımızdır ki, tarix yazarlar yazır ki, meydana gedəndə gəlir atası İmam Hüseyn əleyhissalamdan izni meydan ala, icazə ala. Orada üzünü Allaha tutaraq buyurur ki, Allahum məşhəd alə haulai. Fəqəd bərəzə iləyhi qulamun əşbəhun nasi bir rəsulikə xəlqən və xülqən və məntiqən. Allah özün şahid ol ki, mən bir qulam, bir bala göndərirəm ki, meydana. Bu hər mənada Peyğəmbərə bizim içərimizdə, Bəni Haşim içərisində ən çox oxşayanıdır. Bilirsiniz, o 72 şəhidin 18-i Bəni Haşimdən olub. Yəni, onun 18-i İmam Hüseyn əleyhissalamın ailəsindən olub. Dörd qardaş Həzrət Əbəl Fəzli, Abbas, Oğun, Cəfər, Fəzl, dörd qardaş bunlar olub. İki xanım Zeynəbin balaları olub və İmam Həsənin balaları, öz iki balası, bunların hamısı bir gündə bir şəxsin gözü qabağında baş verib. Aramızda dostlarımız var, cavan övladlarını itirən qardaşlarım var. Bir övlad itkisinə görə inan həmin gecəni dostlar, qardaşlar yanında səhərəcən qalır ki, o idarə etməni itirməsin. Amma gör insan nə qədər ruhiyyəyə sahib olmalıdır ki, İki balası, qardaşının iki balası, bacısının iki balası, dörd qardaş, üst-üstə bunları hesabla, əmisi oğlunun iki balası. Bir sözlə, Əli Əkbər atası İmam Hüseynə yaxınlaşdı ki, atacan, mənə çox ağırdı, mən qala-qala mənim əmim uşaqları, Bəni Haşimin başqa cavanları gedə meydanı. Mənə bu çox ağırdır.
İmam Hüseyn əleyhissalama da çox ağır idi. Oğlu Əli Əkbərə izin verə, meydana gedə. Yazırlar, İmam Hüseyn əleyhissalam buyurur ki, get xeymiyə, bir neçə kəlmə deyib sözümü bitirəcəm, get anolla vidalaş. Çünki bilirdi, bu gedişin qayıdışı yoxdur. Bu bir gedişdir ki, qayıdışı yoxdur. Tarixdə bəzi tarix yazarlar yazır, bir dəfə gedir, vuruşur, qayıdır, susuzluq. Atacan susamışam, etinilma, mənə su ver deyərək, amma imamın oğluna verəcək bir suyu yox idi. Tarixdə yazırlar, mərhum Seyyid İbni Tavus Lühuf əsərində qeyd edir ki, imam buyurdu, hati lisanək, oğlum dili yaxınlaş, ta ağzının suyundan başqa övladına verəcək bir su yox idi. İmam, o ki, birinci dəfə qayıdır, gəlir meydana, orada deyir, deyir ki, oğlum Əli, get, anolla vidalaş, çünki bilirdi ki, daha geri qayıdışı olmayacaq. Gəlir, orada imamın sözündən sonra anasının yanına, ananın duası övladı üçün dua eləyir. Deyir, anda bax cinən, deyir, Allah səni and verirəm bi ateşil Hüseyn. Hüseynin o susuz canına and verirəm. Allah səni and verirəm bi qurbətil Hüseyn. Əli Əkbərin atasının, o Hüseynin o qərib halına, onun canına. Ey o Allah ki, əntə rad Yusuf ilə əbih, ilə Yaqub. O Yusifi ki, atasına qaytardın, oğlum Əli meydana gedir. O Yusifi atası Yaquba qaytaran Allah, oğlum Əlini də atasına qaytar deyə. Anası ilə vidalaşanda bilirdi, daha geri qayıdış yox. Dedi, oğlum, mən səndən doymamışam. Xeymədə İmam Hüseyindən utanardı xanımı. Dedi, bir o tərəfə get, bir bu tərəfə mən sənin boyuna baxım, sənin qamətinə baxım. Anası ilə vidalaşandan sonra gəlir İmam Hüseyn əleyhissalamın yanına, İmam bağrına basır, onun ətirini, onun iyisini canına çəkərək, sürətlə meydana gedəndə son sözümdür, İmam Hüseyn əleyhissalam oğlu Əli Əkbərə buyurur, məhləm məhlə, ya bu nəyə, oğlum hara tələsirsən belə, axı mən hələ sənin boyundan, qamətindən doymamışam, asta-asta, aram-aram yeri, oğul, gəlir meydana necə şücaət eləyir, qardaşım deyər, əzizim deyər, amma o an idi ki, İmam Hüseyn əleyhissalam tarixdə yazırlar, İki yerdə əmmaməsiz ayaq yalın qaçıb. Biri qardaşı İmam Həsənin çağırışına, o ki, gecə səslədi qardaşı Hüseyni. Bir də, ya əbəta ədrikni, Əli Əkbər ki, atacan mənə yetiş, özü mənə yetir deyəndə əmmaməsiz ayaq yalın. Yeganə şəhid Əli Əkbərdir ki, digər şəhidləri imam ya qolunun üstündə gətirərdi, ya sinəsinə basıb gətirərdi. Amma fəqat təuhu irbən irba, o namərdlər onu tikə-tikə doğramışdı. Nə qolunun üstə qoya bildi, nə bağırına basa bildi. Əbasının arasına yığardı, orada bir para sözlər var, əzizlərim inşallah buyurun.